2022-ci ilin əvvəli komandoların təlim məşqləri ilə yadda qaldı. Döyüş hazırlığı planına əsasən, quru qoşunlarının əməliyyat hərbi hissəsində keçirilən təlim məşqlərdə komandoların peşəkarlığının artırılması qarşıda duran əsas məqsədlərdən idi. İlk təlimin planına əsasən, komandolara təxribat hazırlığında olan şərti düşmən qruplaşmasının zərərsizləşdirilməsi tapşırığı verilmişdi. Xüsusi təyinatlı hərbi hissə və bölmələrin taktiki xüsusi təlimi də keçirildi. Çətin keçidli dağ və qayalıq ərazilərdə xüsusi təyinatlar, ərazi kəşfi, dağ hazırlığı və müxtəlif yer dəyişmələr üzrə fəaliyyətlər yerinə yetirirdilər. Hərbi hava qüvvələrində də bir neçə dəfə manevrlər təşkil edildi. Senariyə əsasən MiG-29 tipli təyyarələrlə kiçik və orta hündürlükdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqlar icra olundu. Müzik 2022-ci ilin döyüş planına uyğun olaraq pilotsuz uçuş aparatlı bölmələri təlim məşq uçuşları həyata keçirdilər. Təlim çərçivəsində pilotsuz uçuş aparatlarının heyətləri müxtəlif hündürlüklərdə ərazi kəşfə apararaq şərti düşmənin yerüstü hədəflərinin koordinatlarının təyin edilməsi və əldə edilən məlumatların idarə etmə məntəqələrinə ötürülməsi üzrə tapşırıqları yerinə yetirdilər. Hərbçilərimiz Türkiyədə keçirilən beynəlxalq axtarış xilas etmə, çox millətli, birgə taktiki uçuş, kompüter dəstəkli komanda qərargah, beynəlxalq taktiki uçuş təlimlərində də qarşıya qoyulan tapşırıqları uğurla icra etdilər. Azərbaycan və Türkiyə hərbçiləri 2022-ci ilin sonunda Qardaş Yumruğu adı altında birləşib güc nümayişinə çıxdılar. İstənilən coğrafiyada, istənilən iqlim şəraitində, havada, suda və quruda qarşılıqlı fəaliyyəti necə tənzimlədiklərini uğurla yerinə yetirdilər. Güc nümayişi Azərbaycan ordusunun potensialının daha da artmasına, mümkün təhdidləri Türkiyə ordusu ilə birlikdə dəf etməyə yönəlmişdi. Azərbaycan-Türkiyə hərbi təlimlərinin iki ölkənin qardaşlığının nümayişi ilə yanaşı, həm də Azərbaycanla təhdid dilində danışmağa çalışan dövlətlərə, xüsusilə İrana açıq mesaj idi. İl ərzində keçirilən bu təlimlər Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyətinin döyüş hazırlığı və döyüş qabiliyyətinin bir daha yüksək səviyyədə olduğunu nümayiş etdirdi.